Qurani Kərim sözünün mənası nədir? Qurani Kərim sözünün mənası şərəfli oxunan kitab deməkdir. Quran hansı mələk vasitəsilə gəlib? Quran Cəbrail mələk vasitəsilə gəlib. Quran neçə ilə tamamlanıb? 23 ilə. Quran peyğəmbərdən sonra nə vaxt kitab halına gəlib? 6 ay sonra kitab halına gətirilib. Quran neçə səhifədən ibarətdir? 300 səhifədən ibarətdir. Quranda neçə surə var? Quranda 114 surə vardır. Quranın ilk surəsi hansıdır? Quranın ilk surəsi Alaq surəsidir. İlk ayəti hansıdır? İqra, oxu ayətidir. Quranda neçə ayət var? Quranda 6236 ayət var. Ayət nə deməkdir? Ayət cümlə mənasındadır. Quranın qəlbi hansı surədir? Quranın qəlbi Yasin surəsidir. Qorumaq surələri hansılardır? Fələq və Nas surələridir. Quranın ən son surəsi hansıdır? Ən son surəsi Nas surəsidir. Quranda Bismillahirrahmanirrahim ilə başlanmayan surə hansıdır? Tövbə surəsidir. Quran kitab şəklinə gəlir. Xeyr, ayət ayət, cümlə cümlə nazil olur. Quranda neçə dəfə Bismillahirrahmanirrahim?